taparsın. Terrorçuların tələbi başqa idi. Onlar maşın, küllü miqdarda pul və hələli istintaq altında yatan kriminal narko qrupun üzvlərinin azad edilməsi tələbi ilə çıxış edirdilər. Şüşə salandan xahiş etdim ki, Rövşən Lənkiranskidən mənim adımdan xahiş etsin. Şüşə salan telefona əl yetirdi. O, mənim adımı, soyadımı, iş yerimi dedi. Axşama mənim arvadım və nəvəm girovluqdan azad olundu. Onlar sağ və salamat idilər.